Mən Həsən Abbas Musaoğlu bildirirəm ki, Vəkillər Kollegiyasının üzvü vəkiləm və 23 iyul 2020-ci il tarixdə Fuad Qəhrəmanın barəsində istintaq hərəkəti aparılarsa, mən ona öz razılığı ilə vəkil təyin olunmuşam və o hazırda vəkiliyə müdafiəçisiyəm. Bildirmək istəyirəm ki, onu saxlanılan zaman və bütün istintaq hərəkətlərində mənim iştirakımla sərbəst ifadəsi alınmışdır və hər ifadəsində özü sərbəst şəkildə təqdim etmişdir. Və onun son zamanlar mətbuatda, sosial şəbəkələrdə bildirilir ki, o işgəncəyə və digər psixi zorakçıya məruz qalmasına bağlı məlumatlar yayılmışdır. Lakin qeyd etmək istəyirəm ki, onun bu yazılan məlumatlar hamısı dezinformasiyalardır. Əsası yoxdur. Çünki mən bunun bütün istintaq hərəkətlərinə müdafiəçisini iştirak etmişəm və bütün ifadəsini sərbəst şəkildə özü təqdim etmişdir mənim iştirakımla və hazırda da onun yanından çıxıram. Fuad Qəhrəman mənim müdafiəm altındadır və onunla konfidensial, Bakı İnsan Təhsilində konfidensial görüş həyata keçirmişəm və o tam yaxşıdır, sağlamlıq durumu çox yaxşıdır. Və bundan sonra da hər bir istintaq hərəkətlərində mənim iştirakımla davam etdirir. Və onun hazırda da səhhəti çox yaxşıdır və bu yayılan məlumatlar hamısı da heç bir hüquq əsası yoxdur.